defa ben döyüşten gelenlere 200 manat bana yardım edebilirler. Ondan kalan heç birisi. Ben sənətimi imtina gəlib. Nəyə görə ki, mən həm snapper gülləsi ilə yaralanmışam. Çanağımdan girib qıçımdan çıxıb. Kanalımıza müraciət edən Biləsuvar rayon sakini Təbriz Abdulov bildirir ki, o 44 günlük vətən savaşında iştirak edib və yaralanıb. Bütün bunlara baxmayaraq vətəndaş qazilik statusunu ala bilmədiyini deyir. Onun müraciətlərinə baxılmadığı üçün isə hətta intihar belə edib. Qazimiz kanalımız vasitəsilə ölkə başçısına müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Mən döyüşə gedərkən könüllü yazıraraq evin tək oğluyam. Mən qazilik sənədimi verilmir. Nə icra başçısı, ondan sonra heç birisi. Bir dəfə mən döyüşdən gələndən 200 manat mənə yardım ediblər. Ondan qalan heç birisi. Mən sənədimi imtina gəlib. Nəyə görə ki, mən həm snapper gülləsi ilə yaralanmışam. Çanağımdan girib qıçımdan çıxıb, ondan sonra minamyot yanıma düşüb, vannasına düşmüşəm, travma almışam. Beləncəyinə mərk. Hədə müalicə alıbsınız? Füzulidə alıb, Füzulun qospitalında olmuşam, Şirvanın xəstəxanasında olmuşam, Göygöl xəstəxanasında qospitalında olmuşam. Ondan sonra məşləqədə olmuşam, bir ay, iki ay məşləqədə yatmışam, ona görə. İndi də hal-hazırda da mən əsəblərim yerimdə durur. Mən özümə neçə dəfələrlə istəmişəm, intihar edəyəm özümü, qolumu doğramışam. Qolumu doğramışam daha. Yəni sizə baxılmışam. Xeyr, baxılmır. Mən imtina gəlib sənətmə, deyirlər ki, sənətin kiminsə sənəti ilə səhv düşüb. Mənim sənətim nətər səhv düşə bilər ki. Mən də kanalı, atam da şəkər xəstəsidir. Atam da şəkər xəstəsidir, ürək damarları tutulubdur. Kömək yoxdur heç yerdə? Heç yerdə nə kömək yoxdur. Heç ki, nə atam işləyir, nə mən işləyirəm. Anam bir dənə dostlar mərkəzində işləyir, süpürgəçi işləyir. Qazinin anası gedir süpürgəçi işləyir, ayda 250 manat pul verirlər. Deyirlər ki, dövləti köməkli edir də, dövləti nəyə köməkli idi o? Ayda 250 manat 4 nəfər, 3 nəfəri saxlamaq olar 250 manatına. 250 manatına hansı, baxıq hansı icra başçısı gedib öz ailəsini 250 manatına saxlaya bilərsə, evi yoxdur, mən də 250 manatına mən də saxlayım. Baxın, nətər saxlayım. Mənim qazilim təsdiq olunsun, İlham Əliyevimizdən xahiş edirəm, Ehriban Əliyevdən xahiş edirəm ki, mənim sənətləri qazilik sənətimi verilsin.